الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد Qədər mövzusunu davam etdiririk. Qəza və qədərə imanın dəlilləri. Bu əzəmətli rukuna həm Quran və həmçinin sünnə, icma, fitrət, aql və hiss dəlalət etmişdir. Quran dəlilləri olduqca çoxdur. Və onlardan Qəmar surəsi 49-cu ayə. Allah təala buyurur ki: "İnna kulla şeyin xaləqnahu biqədər." Yəni bir, biz hər şeyi qədərlə yaratdıq. Və digər e, ayələr vardır. Və sünnədən isə Peyğəmbər sallallahu alayhi və salləmin buyurması ki, "Və tu'minə bil qədəri xeyrihi və şerrih." Qədərin xeyrinə və şerrinə iman gətirməkdir. Müslim öz cəhində Davuddan Rəvayət edərək deyir ki: Ədraktu nəsə min əshabi Rasulillahi sallallahu alayhi və sallam. Peyğəmbər sallallahu alayhi və salləmin səhabələri ilə qarşılaşdım. Yaquluna kullu şeyin biqadar və onlar dedilər ki, hər şey qədərləndir. Qaləbə səmiətu Abdullah ibn Umar yəqul kullu şeyin biqadar hətta aləc vəl kays vəl kays vəl əciz və deyir ki Abdullah ibn Umar radiyallahu anhuma-nın belə dediyini eşitdim. Hər şey qədərlədir. Hətta acizlik və məharət də. Acizliyin əksi də məharət də qədərləndir. Həmçinin Peyğəmbərimiz sallallahu alayhi və sallam buyurmuşdur ki وإن أصابك شيء فلا تقل لو أني فعلت كان كذا وكذا. Başına bir iş gəldiyi zaman demək ki, əgər mən belə etsəydim belə-belə olardı. Və lakin qul qadarullah və maşa fa'al. Lakin sən de ki, Allah təala istədi ki belə oldu. Və 3-cü isə gəlir icmadır. İcma. Yəni artıq müsəlmanlar yekdil görüşdədirlər ki, imana qədərə, imanın vacibliyinə, xeyrinə və şərrinə onun Allah təala tərəfindən olmasına. Və Nebi Rəhimeullah deyir ki, "Vaqat təzaharatil ədillatu el qat'iyatu min el kitab və sünnə və icma'ı səhabə və əhlil hal və el aql min əs-sələf və el xəlaf alə isbat qədərilləllahi subhanə və təala." deyir ki artıq çoxlu qəti dəlillər vardır Qurandan, sünnədən və sahabələrin icmasından əhlül hal vəl-aqt tarafından, sələflərdən, xələflərdən ki, qədərin isbatına dair. İbn Hecer rəhimehullah deyir ki, və məzhəbu sələf qatibən anəl umurə kullahə bi təqdirillahi təala. İbn Hecer Rəhimillahu Allah deyir ki, sələflərin məzhəbi tövlüklə odur ki, bütün işlər Allahın təqdiri ilədir. Deməli Qurandan, sünnədən, icmadan sonra gəlir fitrət. Fa innal iman bi al-qədəri amrun ma'lumun bil fitrəti qadīman wa hadīsan. Qədərə iman gətirmək bəlli bir işdir bəlli bir işdir. Yəni onun fitrət tərəfindən bilinməsi bənlidir. Həm keçmişdə və indidədə. Və lem yunkirhu illa şawazu minel müşrikina minel ümmam. Və bunu yalnız nuxanif olan və müstəsna kəsilər müşriklər inkar etmişlər. Və ləm yəqə al-xəta fi nafiq al-qədər və inkari və inəmə vəqə fi fəhmih. Əsəf qədərin baş verməsində inkarında deyildir. Və onu doğru düzgün başa düşməkdə o səhv baş vermişdir. Və buna görə Allah təala müşriklər haqqında buyurur ki: Seyəqulu lədinə əşrəkū ləu şa Allahu mə əşrəknə və lə əbāunə müşriklər deyəcəklər ki, əgər Allah təala istəsəydi nə biz, nə də bizim atalarımız şərik qoşmazdıq. Yəni özlərinin şərik qoşmasını Allah'a mənsub edirlər. Yəni bir tərəfdən qədəri isbat edirlər, amma qədəri düzgün başa düşmüblər. Yəni onlar Allah təalanın istəməsini isbat edirlər. Lakin Bunu öz şirklərinə bəhanə olaraq gətirirlər. Və sonra Allah Taala bəyan edir ki: Bu da onlardan əvvəlkilərin halı kimidir. Kəzalikə kəzzəbəllədin min qəblihim. Və onlardan əvvəlkilər də belə təkzib etdilər, yalan saydılar. Hətta Ərəblər də Cəhiliyyət dövründə qədərin bilirdilər və inkar etmirdilər. Ə vələm yəkün hənəkə men yərə an əl əmr müstənəf. Hətta onlarda yəni qədərin uluf olduğunu e, görən və ya xodda deyən demək olar ki, yox idi. Yəni ansı ki sonradan çıxmışdır. E, onlar deyirlər ki, bəziləri əl əmr uluf Yəni ə, İraqdan gəlirlər İbn Ömər radiyallahu anhuma yanla deyirlər ki, elə insanlar çıxıblar. Deyirlər ki, el-əmru unuf. Nə deməkdir? Yəni Allah təala bir iş baş verəndən sonra bilir. O baş verənə qədər bilmir. Və sonra İbn Ömər radiyallahu anhuma atasından rəvayət olunan Cibril hədisini dəlil olaraq gətirir və deyir, deyir ki, gedin onlara çatdırın ki, Onlar dağlar qədər qızıl xərcləsələr belə onlardan qabul olmaz, qədərə iman gətirmədikcə. Və həmişə bildirin ki, onlar məndən uzaqdırlar, mən də onlardan uzağam. Demə hətta cəhiliyyət dövründə belə eee, yəni onlar inkar etməmişdilər ərəblər. Necə ki bunu o ərəb alimlərindən, böyük alimlərdən bir deyir ki, Əbu'l Əbbas Əhməd ibn Yahya təala rahimehullah, "La a'lamu arabiyan qadariyan." Yəni qədəri olan bir ərəb bilmirəm. Qilə lahu yaqau fi qulubil arab al-qawl bil qadar, qala ma'adallah, "Ma fi al-arab illa muthbitul qadar khayrihi və şerrih." Və ona deyilir ki, ərəblərin də qəlbində qədər barəsində müəyyən sözlər yaranır, hasil olur. Deyir ki, Allah qorusun, yəni elə bir ərəb tanımıram ki, yəni o qədərin xeyrinin və şərrlərini isbat etməsin. İstəy cahiliyyət əhli olsun, istəy İslam əhli olsun və bu barədə onların dəlillər gətirir şeirlərindən. Və həmçinin ağlı dəlillərdən, ağılı əqli dəlillərdən. Fəyə ennal aqlu as-sahiy yaqta'u bi'anna Allahu khaliqu hadha al-kawn. Aql, yəni sağlam ağl, doğru ağl qəti olaraq bilir ki Allah Tala bu kainatın, bu varlığın xaliqidir, idarə edəndir, sahibidir. Və layumkun an yujada ala hada nizamin badi. və tənasuqul mütaalif vəl irtibatil multam bayna al asawil musəbəbə həkəzə sədfə. V onlar bilir, yəni aql tərəfindən artıq bilinən bir şeydir ki, yəni bu qədər misilsiz, yəni yaranış və nizamlı şəkildə bunun yaranması bu təsadüfi ola bilməz. Idil mawjud sudfatan leysa lahu nizam fi asl wujudihi. Çünki təsadüfi mövcud olan bir şeyin onu əsli belə nizamlı ola bilməz. Fa kayfa yakunu muntaziman hal baqa'i? Necə ola bilər ki, bu boyda qaldığı müddətcə nizamlı şəkildə davamlı olsun, qalsın? Fəilə təqarrə qılə an anəllahu vəl xaliq, yəni ağl tərəfdən bilinərsə ki, Allah təala xaliqdir, hər şey yaradandır, lazimə əllə yəqəşin fil muki illə ma qəd şaəhu və qaddərhü. Bu da onu gərəkdir ki, onun mülkündə onun istədiyi və təqdir etdiyi baş verə bilər. Yəni Allah təalanın mülkündə Allah təalanın istəmədiyi bir şey baş verə bilməz. Və həmçinin qədərin təfsilatını da ağıl inkar etmir. İnşallah bu barədə izah gələcək. Sonra hissin dəlalətindən fənəhnu nushahidu və nəsma, mə biz eşidir və həmçinin müşahidə edirik. Və naqrau anə nəsə təstəqim umurun bil-imana bil-qəzay vəl-qədər. Və həmçinin oxuyuruq ki, insanların işləri qəza və qədərə iman gətirməklə doğru düzgün olur. Yəni bu barədə artıq qədərin səmərələrində danışılmışdır. Həqiqətən qədərə iman gətirən insanlar həqiqi xoşbəxt insanlar onlardır. Daha səbirli insanlar onlardır. Qədərə iman gətirən insanlar daha şücaətli olur, daha səxavətli olur, daha kamil və daha ağıllı olur. Əgər qədərə iman həqiqət olmasaydı onda bu qədər xeyirlər hasil ola bilməzdi. Və bundan sonra qədər tәүhidin nizamıdır. Necə ki İbn Abbas radiyallahu anhə buyurur ki: "Və təvhid huwa nizamu l-hayat." Tәүhid həyatın nizamıdır. "Fələ tastaqimun." Həyatü'n-nəs istiqamətan həqiqiyə illə bitəvhid. Yəni insanların həyatı doğru ola bilməz, təvhid olmasa. Və təvhid lay istiqam illə bil iman bil qada və qədər və təvhid də doğru ola bilməz qədərə iman olmasa. Yə i̇nşallah bu barədə yenə buna dair danışılacaqdır. Və həmçinin Allah təalani və rasulunun bizə xəbər verdiyi qeybi məsələlər qeybi məsələlər hansı ki, gələcəkdə baş verəcək, hansı ki onlar artıq baş vermişdir. Peyğəmbər sallallahu əleyhi və səlləm ə e, buyurduğu kimi Allah tələn dediyi kimi dəlilən hissiyən vağizə yəni, bu da hissî açıq-aydın dəlildir ki qədərə iman haqq və doğruluqdur. Haqq və doğruluqdur. Və bundan sonraki bölümdə gəlir ə e, qədər barəsində parlaq sözlər. Sələflərdən gözəl sözlər varid olmuşdur qədərin mənasını bəyan edən, onun mühümliyini bildirən və həmçinin qədərə iman gətirməyə həvəsləndirən. Və o tövsiyələr Allahın qədərinə, qəzasına razı qalmağı tövsiyə edir, bildirir, əhatə edir və bunun əksindən çəkindirir. Və bunlardan birinci Valid deyir ki, səhabənin oğludur. Ubada ibn Samitin oğludur Valid daxıldu ala ubada yəni atasının yanına daxil olur o bədənin yanına vahva maridun ataxayelu fihi l-maut li xastaydi və mən onda ölüm əlamətlərini görürdüm fa qultu ya abata owsini vəjtid li dedim ki ey atacan mənə tövsiyə et və yaxşı çalış yəni yaxşı tövsiyə et tövsiyəni gözəl yaxşı tövsiyə et Dedi ki, məni oturdun. Və onu oturdurlar, uzanmışdı. Ey oğlum, innaka lan tajid ta'ma al-iman, və lan tabluğa haqiqət al-ilm billahi təbāraka və təala hətə tə'mina bil-qadā'i xeyri və şerri. Dedi ki, ey oğlum, sən imanın tamını, imanın dadını, şirinliyini tapmazsan. Və Allah barəsində olan elmin həqiqətinə çatmazsan qədərin xeyrinə və şərrinə inanmadıqca. Dədim ki, ey atacan, və kayfə li an a'ləmə ma xeyrul qədəri və şərrihi? Yəni mən necə qədərin xeyrini və şərrini bilə bilərəm? Qala ta'ləmu annə ma xəta'ak lam yakun yusibuk. Yəni bilməlisən ki, səndən yan keçən sənə toxunan deyildir. وما أصابك لم يكن ليخطئك، بسنته خوناندا سنن يانك شان ديلدر. يغلون؟ من في غنبار صلى الله عليه وسلم من بلد يشتم. إن أول ما خلق الله تعالى القلم، ثم قال اكتب فجرى بتلك الساعة بما هو كائن إلى يوم القيامة. الله تعالى إفتى كلامي راه تلزمان، ونا يزدد. فكلام دا دار Qiyamətə qədər nə olacaqsa hamısını yazdı. Ey oğul, əgər sən öldüyün zaman bunun üzərində olmasan cəhənnəmə girəcəksən. Bu iman üzərində olmasan. Deyək ki, mən necə qədərin xeyrini və şərrini bilə bilərəm deyə bilməlisən ki, sənə toxunan səndən yan keçən deyildir və səndən yan keçən də sənə toxunan deildir. Həqiqətən bu çox gözəl bir düsturdur, qaydadır. İnsanın buna düzgün şəkildə iman gətirməsi insana böyük şəkildə rahatlıq verir. Qalbinə rahatlıq gətirir və qəldə olan sıxıntıları, həyəcanları qəlbindən çıxardır. Sonra İbn Abbas radiyallahu anhumdan gəlir, deyir ki, "Əl-qədəru nizamu't-təvhid". Qədər tövhidin nizamıdır. Fə mən vahhadəllah, kim Allahı təkleşdirərsə ibadətdə və qədərə iman gətirərsə onun tövhidi tamamlanır. Və mən vahhadəllah və kəzzəbə bilqədər naqədə tövhidəhu. Kim Allahı ibadətdə təkleşdirərsə və qədəri yalan sayarsa tövhidini pozmuş sayılır. Ve hemçinin değerdi ki kullu şeyin bi kader. Hatta vad'uke yedeke ala haddike. Her şey kaderden. Hatta sen elini yanağına koymağın bile. İkrime deyir ki İbn Abbas radıyallahu anhümeye sual verilir. Süleyman aleyhisselam kuşların arasından Necə oldu ki, hudhudu axtardı. Hudhud quşu, yəni şanapipik quşudur. Necə Quranda Keçirnəmir surəsində. Yəni o qədər quş var, onların içərisindən nə üçün hudhudu axtarsın? Şanapipik quşunu axtardı. Deyir ki, Süleyman alayhissalam, yəni yol gedərkən bir yerdə dayanır və ordakı suyun dərinliyini bilmir. Və hud-hud quşu mühəndis idi. Mühəndis idi. Yəni göydən yerin altındakı suyu nə qədər dərinlikdə olduğunu görürdü. Və ona görə ondan suyun yerini soruşmaq üçün onu axtarmışdır. Və İkrəmə də maraqlı sual verir. Deyir ki, və keyfə yekun mühendisən? Yəni bu hudhud quşu necə mühəndisdir ki, balaca bir uşaq ona dən atıb tələ qurduğu zaman o tələyə düşür. Və İbn Abbas rəziyallahu anhu deyir ki, idəca al qədəru halə dunal basar. Yəni qədər gəldiyi zaman göz bağlanır. Yəni baxmayaraq ki ordan Göydən yerin altındakı suyu görə bilər, amma dən atlanda tələyəyə də düşə bilər. Demə qədər gəldiyi zaman ondan qaçmaq mümkün deyil. Hasan ibn Əsrəhimə Allah deyir ki: "İnnalllaha xaləqa xalqan fa xaləqahum bi qədər." Allah təala xalqi məxluqatı yaratmış və onları qədərlə yaratmışdır. Və qəsmən əjallə bəqədər və onların əcəllərini də qədərlə bölmüşdür. Və qəsmə arzaqəhum biqədər və onların ruzusunu da qədərlə bölmüşdür. Vəl bəla vəl afiyə bil qədər, bəlanı da afiyəti də qədərlə bölmüşdür. Yəni bunlara iman gətirmək, yəni insana həqiqətən Qədərə iman gətirmək rahatlıq verir. Ruzi artıq nədir? Bölünmüşdür. Ona görə də deyilir ki, sən Ruzinin ünvanını bilməsən də, Ruzi sənin ünvanını bilir. Həmçinin deyildi ki, "Mən qədərə kəzzəbə bil qədəri fəqat kəzzəb bil-İslam." Kim qədəri təkzib edərsə, yalan sayarsa, Artıq İslamı yalan saymışdır. O öldüyü xəstəliyində belə demişdir. İnnalllaha qaddara əcələn və qaddara məuhu ma maradan. Allah Taala əcəl təyin etmiş. Əcəl müəyyən vaxt təyin etmiş, təqdir etmiş və onunla yanaşı xəstəlik də təqdir etmişdir. Və qədər məhəvə müafətan və onunla yanaşı afiyət də təqdir etmişdir. Fə mən kəzzəbə bil qədəri fə qəd kəzzəbə bil Qurani. Kim qədəri təkzib edərsə artıq Qurani təkzib etmiş, yalan saymış və kim Qurani yalan sayarsa artıq haqqı yalan saymışdır. Və burada müəyyən misralar vardır. Şafi Rəhiməllahdan qədərin qədərə imanın həqiqətini bəyan edir. Və bu şeirində deyir ki: "Və məşitə kənə və illəm əşə. Və məşit illəm təşə ləm ykün." Divanə məşitə əntə ya rab, yəni ey Rəbbim, sənin istədiyin olur. Mən istəməsəm də Sənin istədiyin olur, ey Rəbbim. Mən istəməsəm də. Mənim istədiyim sən istəmədiyin zaman olmur. Mən bir şey istəsəm belə, illəm teşəlləm yəkun. Əgər sən istəməsən olmur. Xalaqtal <hələqtə> ibada ala ma alimta. Yəni sən qullarını bildin üzərə yaratmısan yaratmısan. Yəni əzəli elminlə onları yaratmısan. Və fil ilmi yecri l-feta və l-musin. Və bu ilim üzərində yaşlıq da, cavan da hərəkət edir. Əmel edir və keçkəs bundan kənara çıxmır. Ələzə menəntə və hada xadaltə kimisinə naimət vermiş və kimisini məhrum etmiş. Və hada əntə və kimisinə yardım etmiş və kimisinə də etməmisən. Fəminhum şaqiyyun, kimisi bədbağ, və minhum sa'idun, kimisi xoşbəxtdir. Və minhum qabih və minhum hasan, kimisi çirkin və kimisi də gözəldir. Ə həmçinin İmam Əhməd Rəhimilləllah deyərdi ki: El qədəru qudratullah. Qədər Allahın qudratıdır. Qədər Allah Taalanın qudretidir. İbnü Qayyim Rəhiməhullah bu sözü izah edərkən deyir ki, İbn Əqil Rəhiməhullah bu sözü çox gözəl görmüşdür. Və bu deyir ki, bu da İmam Əhmədin elminin dəqiqliyinə dəlalət edir. Onun dinin əsaslarını bilməkdə dərin elmə yelanmasına dəlalət edir. Necə ki Əbulvəfa deyir ki, inkarul qədar qədəri inkar etmək Allah təalanın qüdrətini inkar etməkdir. Allah təalanın bəndələrin əməllərini yaratmasını, yazmasını və təqdir etməsini inkar etmək sayılır. Və sonra gəlir <coughs> Mücmel i'tiqad ehli sünnə və cemaat fi bab-il qədər, yəni qədər bölmündə ehli sünnə və cemaatın ümumi i'tiqadı. İbn Teymə rahiməllahu sual verilir qədər haqqında ə, və uzun cavab verir. Sonra ə, qısa olaraq deyir ki: "Məzhabu ehli sünnəti vəcemaat fi hada'l bab və qeyrihə ma dällä alayhi'l kitab və sünnə." Yəni ehli sünnə və cemaatın məzhebi Bu məsələdə də və həmçinin digər məsələlərdə olduğu kimi Quran və sünnədir. Yəni Quran və sünnənin dələlətidir. Vakan alay sabiqun alawlun. Hansı ki onun üzərində birincilər, ilk hicrət edənlər, ansarlar və bu işdə onlara tabe olanlar olmuşdur. Yəni insanın bilməsi ki Allah Taala hər şeyi yaratmış, Allah Taala hər şeyin Rəbbidir, Malikidir, sahibidir. Və qəd dəxəl fi zəlik cəmil əyən qaimə biənfusiya və sıfətəhəl qaim. Burax artıq hər bir şey daxil olmuşdur. Min əfəlil ibadət. Hətta insanların əməlləri belə. Və ənnə subhənahu məşəə kən. Yəni Allah təalanın istədiyi olur, istəmədiyi olmur. Fələyəkun fil vücud şeyən illə məşiyyətə və qudratəh. Bu kainatda varlıqda elə bir şey yoxdur ki, o Allahın istəyi və qüdrəti ilə olmasın. La <lâ> yamtanī 'alayhi shay'un shā'ahu. Allah Ta'ala nin istədiyi bir şeyin qarşını alan bir şey yoxdur. Bal <lâ> huwa qādirun 'alā kulli shay'. <şey> Allah Ta'al hər şeyə qadirdir. Wa lā <lâ> yashā'u shay'un illā wa huwa qādirun 'alayhi. Yəni Allah Ta'ala qadir olduğu, yəni istədiyi hər bir şeyə qadirdir. وَاَنَّهُ سُبْحَانَهُ وَيَعْلَمُ مَا كَانَ اللَّهُ تَعَالَى اولub keçəni bilir və <laughs> məyəkun olanı və mələm yekun لو كان كيف يكن yəni olacaqsa gələcəkdə onu da bilir və olmayanı da bilir əgər olsa necə olacaq onu da bilir və قد دخل في ذلك افعال العباد və bura insanların əməlləri də və qeyrisi də daxildir وقد قدر الله مقادير الخلائق قبل ان يخلقهم الله تعالى İnsanların qədərini onları yaratmasdan əvvəl təqdir etmişdir, onların əcəllərini, ruzisini, əməllərini və bunu yazmışdır. Və ketemə yasirun ilay min saada və şaqab. Onların sonda gedəcəyi əldə edəcəyi səadəti və bədbəxtliyi də yazmışdır. Fəhum yu'minun bi xalqih li kulli şey. Yəni əhlüsünnə və cemaat Allah təalanın hər şeyi yaratmasına iman gətirir və hər şeyə qadir olmasına, qudratına iman gətirir və həmçinin hər şey li kulli ma kan olan hər bir şeyi istəməsinə. Əgər bir şey olubsa, iman gətirir ki Allah təala bunu istəyib ki olub və ilmih bil əşya qablən təkun. Və həmcə iman gətirir ki, yəni bir şey olmazdan əvvəl Allah təala onu bilir və onu təqdir edib və onu yazıb o hələ olmazdan əvvəl. Sonra buyurur ki, və sələfül ümmə və əymətuhə ittifiqun ayda. Yəni bu ümmətin sələfləri və imamları ittifaq edə bilər ki, ə bəndələr, yəni insanlar onlara əmr olunub ki, Allahın əmr etdiklərini yerinə yetirmək Və həmçinin Allah Taalanın qadağan etdiyi şeylərdən çəkinmək. Və həmçinin ittifaq edirlər ki, alal iimani bi va'dihi. Allah Taalanın vədinə, məsələn, yaxşı əməllərə o mükafatlar vəd, ona vəd deyilir. Bir də va'id hədəsidir. Yəni günahlara görə Allah Taalanın hədəlməsinə hədələ, va'id deyilir. Hansı ki, Quranda üstünə də gəlmishdir. Ummuttafiqun alaehnu la hujjat li ahadin ala Allah fi vacib tarkihi. Ədə həminçə ittifaq edirlər ki, hər hansı bir vacibi tərk etməkdə insan Allah'a qarşı bəhanə gətirə bilməz. Namaz tərk edir ki, bu qədər deyə bilməz. Həmçinin hər hansı bir haramı etdiyi zaman, bəlliləyl hüccətul bəliq alayə bə əksinə Allah təalanın onların üzərində hüccəti vardır. Və biməttəfəq aləyisələfül ümmə və əmmətə həmçinin bu ümmətin sələfləri, imamları ittifaq edə bilər ki, Kəzova qədər iman gətirməklə Allah Taala hər şeyi yaratmışdır və ennehu məşaaəkən. Allah Taala istədiyi olur, istəmədiyi olmur və Allah Taala istədiyini azdırır, istədiyini hidayət edir. Ennəl ibadə lehum məşia və qudra və həmçinin iman gətirdilər ki, insanın da qulların da istəyi və qudratı vardır. Yəni insanlar əməlləri öz istəkləri ilə edirlər. Öz gücləri ilə edirlər. Allah Taala'nın onlara verdiyi güclə qüdrətlən edirlər. Yəni Allah Taala onları onu yerinə yetirməyə qadir edib və onunla edirlər. Ma <mə> qaulihim innal ibadalla yashu illa ma yasha Allah. Və bununla yanaşdayırlar ki, insanlar Allah Taala istəməsə istəyə bilməzlər. Yəni insanlar etdiyi əməlləri öz istəkləri ilə və qüdrətləri ilə edirlər, amma onların istəyi də, qüdrəti də Allah Taala'nın istəyinə bağlıdır. Necə ki Allah Taala buyurur: və mə yəzkiru illə en yeşə Allah o əhlü təkva və əhlü mağfirə başqa daha açıq hani o mə yaşını illən yeşə Allah yəni Allah təala istəməsə istəyə bilməzlər baxdınız var də elə sonra gəlir qədərin mərtəbələri və rükünləri Biz ümumilikdə götürmüşdük, inşallah, eee, biraz təfsilatla gələcəkdir. Yəni qədərə iman dörd rukun üzərində qurulur və buna qədərin mərtəbələri və yax rüklulları deyilir. Və bu da qədər mövzusunu başa düşmək üçün əsas qapı sayılır. Və insanın da qədərə imanı tamamlanmır bunu doğrultmadığıça, bu dörd şeyi. Onlar bir-birinə bağlıdır. Kim aqrəbə həcmiyan, kim bunların hamısını etiraf edərsə, artıq onun imanı kamilləşmişdir. Kim azaldarsa, artıq onun imanında xəlal vardır. Hansıdır? Onlar ilm, sonra yazı, sonra istəmək, 4-cü isə yaratmaq. Və şeir formasına gəlir ki, ilmun kitabatu mavlana məşiyyətuhu, xalquhu və huve ijadun və təkvini. Ilmun kitabe ən yəni, Allah təalanın bilməsi, yazması, istəməsi və yaratması. Deməli, birinci mərtəbə elmdir. Yəni insan necə iman gətirir? İman gətirməli ki, Allah təala hər bir şeyi ümumi olaraq və təfsilatı ilə bilir, əzəlli və əbədi olaraq. Səvən kənən zəlikə mimma yətəlləq bi əfəali istir bu Allah təalanın öz feili ilə bağlı olan məsələlər olsun və ya xudda qulların feili ilə bağlı olan məsələlər olsun. Faəlimu muhitun bima kan. Yəni Allah Taalanın ilmi olub olanları əhatə edir. Va məsəyekun və gələcəkdə olanları əhatə edir. Va əlləm yekun <laughs> və olmuyanı da əhatə edir. Lau kana kayfa yekun? Əgər olsaydı necə olacaqdı? Onu da Allah Taala bilir. Va ya'lamul mavcud. Yəni Allah Taala mövcud olanı mövcud olmayanı da bilir mümkün olanı və qeyri mümkün olanı da bilir və la yazu an ilmimi mizqalu zarratin fi səmawati və la fil ard göylərdə və yerdə zərrə qədər heç bir şey Allahın ilmindən kənarda qalmır və qad alima cəmi xalqı qabla an yəxluqam Allah təala bütün məxluqatını onları yaratmazdan əvvəl bilmişdir onların ruzisini onların əcəlliyini onların sözlərini əməllərini bütün hərəkətlərini cənnət əhlini və cəhənnəm əhlini bilmişdi yaratmazdan əvvəl. Və bu mərtəbə ona deyilir ki, ilmus-sabiq, yəni keçmiş elim, əzəli elim. Ittafaqa alayha rusul min awalim ila axiri, yəni rəsul-lər hamısı buna əvvəlindən sonuna dəyik ittifaq etmişlər. Bütün sahabelər ittifaq ediblər və həmçinin onlara tabe olan insanlar hamısı ittifaq etmişlər və xalefahu məcusi hadihil ümma. Bu ümmətin məcusiləri bir də qarşı çıxıb məsələyə. Yəni qədərilər, qullat qədərilər, ifrata varan qədərilər. Və buna artıq dəlillər də çoxdur. Dəlillərdən Huvallahu la ilaha illa hu, lə alimul geybi və şehada. Huvallahu, yəni o Allahdır ki, ondan başqa ibadətə haqq olan məbud yoxdur. Qeybi və aşkarı bilən odur. Ya'lema beyne aydihim və ma xalfahum. Allah təala onların önündə və arxasında olan hamısını, yəni o gələcəkdə olacaqları və olub keçənlərin hamısını bilir. Yəni bu barədə ayələr çoxdur. E, və həmçinin Buxarıda gələn hədisdə Peyğəmbər sallallahu alayhi və sallama müşriklərin evladlar haqqında sual verilir ki, və qala Allahu a'lemu ma kanu amilun. Allah təala onların nə edəcəklərini daha yaxşı bilir. Yəni böyüyəndə Və həmçinin başqa bir hədisdə gəlir ki, məminkum min nəfsin illə vəqad ulima manziluhā min el-cənnə və nnar. Yəni sizdən elə bir kəs yoxdur ki, onun cənnətdəki və cəhənnəmdəki yeri bilinməsin. Yəni bu nədir? Bu 1-ci mərtəbəsidir. Allah təalənin bilməsi hər şeyi. 2-ci mərtəbə gəlir yazması. Yəni bu da o iman gətirməsidir ki, insanın Allah təala kətəbə məsəbəqə bihi ilmuh. Yəni ilmininin qabaqladığı hər bir şeyi yazmışdı. Yəni Allah təala bildiyini insanların, məxluqatın qədərini, qiyamətə qədər nə olacaqsa hamısı levhul mahfuzda yazılıb. Və buna sahabelər, tabinlər, bütün əhlü sünnən, hədis əhli ə, artıq İcma ediblər ki, enna kullu kayin ila yawmil qiyamah fehu maktub fi ummul kitab. Qiyamətə qədər nə olacaqsa hamısı ummul kitabda, yəni löful mahfuzda yazılmışdır. Və buna da çoxlu dəlillər var. Dəlillər var. Və o dəlillərdən "Əlm təlem ennallahu ya'le ma fi sema'i vel ard" 3:70-ci aya. Məgər bilmirsən, Allah təala göydə və yerdə nə varsa hamısını bilir. İnne zalike fi kitab. Bunlar kitabdadır. İn zalika ala Allahi yaseer wa bul Allahu cun cok asanttir. Ve hemcinin diger ayeler de vardir. Sonra hadiste ise gelir ki Amr ibn As radiyallahu anh'dan qale semi'tu Rasulullah sallallahu aleyhi ve sellem yequl: "Katab Allahu maqadir al-xalayi qabla an yakhluqa semawat wa al-ard bi 50000 sene." Allah taala bütün məxluqatın qədərini yazmışdır göyləri və yeri yaratmazdan 50 min il əvvəl. Allah bu arşu aləmlə deyir ki, Allahın arşı də suyun üzərində idi. Bu ikinci mərtəbəsidir. Deməli, birinci nə oldu? Eləmi? İkinci yazmaq. Üçüncü mərtəbə isə istəməkdir. Və bu mərtəbədə o tələb edir ki, insan Allah Taala'nın istəməsinə iman gətirməlidir və həmçinin o əhatəli qudratına Fəməşaa kan Allah Taala istədisə olur və mələm yeşə lem yukun istəmədiyi olmur. Və innehu la hərəkə və la sukun və la hidayə və la illə bimaşə. Nə hərəkət, nə sukun, nə hidayət, nə zəlalət. Yəni elə bir şey yoxdur ki, o Allahın istəyi ilə olmasın. Mertabə, və hədin mərtəbə həmçində bu mərtəbəyə icma bütün rəsuların əvvəlindən sonunadək hamısının icması dəlalət etmiş və bütün Allah təala tərəfindən nazil edilən kitabları dəlalet etmişdir və həmçinin buna fitrət, ağıl da dəlalet etmişdir. Və həmçinin ayələrdən Qasas surəsi 68-ci ayə Allah təala buyurur ki: "Və rabbuka yəxluqu mə yəşəu və yəxtar. Sənin Rəbbinin istədiyini və seçdiyini yaradır, istədiyini və digər ailələr də var. Hədislərdən isə inna qulubəni adəm kulluha beynə usbuəynin min asabir rahman kə qəlbin vahid yusarrifuhu heyth yəşao. Qəlblər, Adəm oğladının qəlbləri Allahın barmaqlarından iki barmaq arasındadır, bir qəlb kimi. Allah təala istədiyi tərəfə onu çevirir, istədiyi tərəfə. Bu nəyə dəlildir? İstəməyə. Yəni Allah təalanın istəməsi keçərlidir. Və Allah Taala'nın qudreti hər şeyi əhatə edir. Həm olub keçən şeyləri və olacaq hamısını. Fə məşə Allahu kəunə fehuve kan biqudratih. Allah Taala bir şeyin olmağını istəyirsə, o Allahın qudreti ilə mütləq şəkildə baş verir. Və mə lem yəşə kəunə fe'innəhu la yekun. Allah Taala bir şeyin olmağını istəməzsə, o olmur. Nəyə görə? Allah Taala istəmədiyi üçün. Yəni ona güdrəti çatmadığı üçün yox, istəmədiyi üçün. Bu da 3-cü mərhələ. 4-cü mərtəbə isə nədir? Yarat, yarat. Yaratmaq. Wa hadi al-marteba taqtadi al-iman bi anna jami' al-kainat makhluqa lillah bi zawatiha. Yəni bu mərhələdə onu bildirir ki, yəni insan iman gətirməlidir ki, bütün varlıqlar özlüyü ilə, zatı ilə, sifəti ilə, hərəkəti ilə Allah Taalanın yarattığıdır. Bi enne kullu ma siwwa Allah makhluq. Yəni Allahdan başqa hər bir şey məxluqdur. Allahdan başqa hər bir şey məxluqdur, yəni yoxluqdan var edilmişdir. Kaeinun ba'da en lem yekun. Olmadıqdan sonra olmuşdur. Və bu də bu mərtəbəyə də yenə səmavi kitablar dəlalət edir və rəsuluların icması və həmçinin fitrət, doğru fitrət də buna ittifaq etmişdir. Sağlam ağıllar da buna dəlalət etmişdir və ailələrdə çoxdur. Allahu xaliqu kulli şey. Allah hər bir şeyin xaliqidir. Hər bir şeyin xaliqi. Demə Allahdan başqa hər bir şey məxluqdur. Hal min xaliqin ğeyrullah, yarzuquku minə sema vəl-əllahdan başqa bir xaliq var mı ki, sizə göydən və yerdən sizə ruzi versin? Həmçinin Buxarədə gələn rivayətdə Hüzeyfə rədiyəllahu anhdan Peyğəmbər sallallahu alayhi vəsəlləm buyurur ki: "İnallaha yasna'u kulla sani'in və san'atuhu." Yəni Allah təala hər bir sənətkarı və onun sənətini də yaratmışdır. Və bu da dörd qədərin dörd mərtəbəsinə imandır və bunlara iman gətirmədikcə insanın imanı tamamlanmaz. Deməli hansılar oldu? Elm yazmaq istəməsi və yaratmaz. Və qısa şəkildə də izah olundu ki, nə demək? İnsan necə iman gətirməlidir. Həll-əlik bundan kifayətlənir. Sallallahu alə nəbi Muhammed və alə alihi və səhbihi və